Sağlam bədəndə sağlam ruh devizi altında növbəti idman yarışı Biləsuvar rayonunda keçirilib. Daxili İşlər Nazirliyinin, İdman Cəmiyyətinin və Gənclər və İdman Nazirliyinin birgə təşkilatçılığı ilə keçirilən yarışda 40-a yaxın 20-25 yaşlı Biləsuvarlı gənc öz güclərini nümayiş etdiriblər. Biləsuvar rayon mərkəzi stadionunda təşkil olunan Sağlam Bədəndə Sağlam Ruh devizi altında yarış dövlət himnimizin səsləndirilməsi ilə başlayıb. Yarışın açılışında çıxış edənlər bildiriblər ki, belə yarışların keçirilməsində məqsəd gənclər arasında sağlam həyat tərzi və idman yarışları vasitəsilə sosial fəaliyyətin artırılması, gənclərin Daxili İşlər Nazirliyi sistemində təhsil və xidmətə təşviq edilməsi və daxili qoşunlarda xidmətə həvəsləndirilməsindən ibarətdir. Qonaqlar gənclər arasında sağlam həyat tərzinin təbliğində belə tədbirlərin əhəmiyyətindən və ölkəmizdə idmana göstərilən hər tərəf dövlət qayğısından danışaraq idmançılara uğurlar arzuladılar. Müxtəlif yaş qruplarından olan yeniyetmə və gənc idmançıların nümunəvi çıxışlarından sonra yarışa qatılan 20-25 yaş arasında 40 nəfərə də gənc idmançı turnikdə dartınma və müəyyən olunmuş marşrut üzrə maneələri dəf etməklə 3000 metr məsafəyə kros qatışında yarışıblar. Ümumiyyətcə demək istəyirəm, vurğulamaq istəyirəm ki, Biləsuvar rayonu qəhrəman rayonlardan biridir. Vaxtı ilə mənim əsgərim, tam komandir olmuşam, Mübariz İbrahimov daxili qoşunlarda xidmət edib, mən də xüsusi təyinatlı dəstədə tam komandiri olmuşam. Ümumiyyətcə, bugünkü gündə də güc qurumlarında Biləsuvarın igidləri çoxdur və biz özümüz də fəxr edirik ki, bugün bu cür rayonda biz bu yarışda iştirak edə bilirik və əlbəttə əminik ki, bu uşaqların gələcəyi elə Azərbaycanın gələcəyidir. İdman, atletika və kros qaçışı üzrə həmin tələblərə cavab verən gənclərimizdir ki, idman imkanları geniş olan gənclərimizdir. Tədbirin keçirilməsində məqsəd gənclərimizin polis orqanlarında fəaliyyətini marağını artırılması, bu sahədə dövlətə, vətənə xidmət göstərmək məqsədi daşıyır. Yarışın sonunda hər bir hərəkət üzrə ilk 3 yeri tutmuş idmançılar Daxili İşlər Nazirliyinin İdman Cəmiyyəti tərəfindən diplom, medal və qiymətli hədiyyələrlə təltif olundular. İsmail Cəfərli, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.